Süni intellektlə sizlə bank əməkdaşı ailə üzvü adından danışıqlar aparıla bilər. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi, polis polkovnik leytinantı Elşad Hacıyev sosial şəbəkə hesabında yazıb. Ehtimalların kiber məkanda hədəfi qurbandır. Çünki kiber məkanda şans yoxdur, olmur. Göstərilirsə, təşviq edilirsə, yalandır. Bilməlisiniz ki, naməlum şəxslərin təklifləri, qazanc vədləri sizi tələyə salacaqdır. Bank kartı ilə əlaqəli şəxsi məlumatlarınızı heç kimə verməyin. Süni intellektlə sizlə bank əməkdaşı, ailə üzvü, qohum adından danışıqlar aparıla bilər. Diqqətli ol ki, qurbana çevrilməyəsən, Elşad Hacıyev qeyd edib.